Salam, xoş gördük sizi, hörmətli izləyicilər. Soydaş proqramının növbəti buraxılışında yenə də sizindəyik. Güney Azərbaycanda son günlər baş verən olaylar, özəlliklə soydaşlarımızın, milli haqları uğrunda mübarizə aparan soydaşlarımızın son durumu, zindanda milli haqları uğrunda yenə də mübarizə aparıb zindanlar küncünə düşən milli fəalların aclıq elan etməsi və onun sonucları, eyni zamanda İran parlamentində Türk fraksiyasının yaradılmasının sonucuları haqqında danışmaq istəyirik bugünkü verilişimizdə. Və təbii ki, fraksiyanın yaradılması haqqında fərqli düşüncələr var cəmiyyətdə. Bu məsələ və bu kimi Güney Azərbaycanda olan son olaylara aydınlıq gətirməkdə ötürü bugünkü verilişimizə Güney Azərbaycanlı olan şair, eyni zamanda Güney Azərbaycanlıları Konqresi İdari Heyətinin üzvü və eyni zamanda Güney Azərbaycan üzrə məsul şəxs, yəni Güney Azərbaycanlı Konqresinin Güney Azərbaycan təmsilçisi Babək bəy Muğalını bugünkü verilişimizə dəvət etdik. Babək bəy, xoş gəldiniz. Çox sağ olun, təşəkkür edirəm. Təbii ki, bizim əsas bugün soydaş olaraq, Quzeydə yaşayan soydaş olaraq və güneydə yaşayan soydaşlarımızı düşünərək ilk öncə ağlımıza gələn oradakı soydaşlarımızın durumudur. Özəlliklə bugün zindanda aclıq elan edən soydaşlarımız var. Bugün Mürtəza Muradpurun artıq bir ayda keçir artıq onun aclıq aksiyası. Rəsul Rəzəvi az öncə, yəni bir neçə gün öncə aclıq aksiyasını dayandırdı. Bunlar bizi nigaran edir. Və biz bundan ötürü əlimizdən nə gəlirsə, yəni ən məhdud imkanlarda belə faydalanaraq bu məsələlərə münasibətimizi bildiririk. Və təbii ki, biz söhbətimizin davamında İran parlamentində Türk fraksiyasının yaradılması ilə bağlı olan gerçəklərə bir nəzər salacaq. Öncə Güney Azərbaycandakı son durumla bağlı fikrinizi öyrənək. Vəziyyət necədir Güneydə? Proses necə gedir? Güney Azərbaycanda son durum yəni o qədər dəyişməyib, o tutqulara, baskılara baxmayaraq yenə də həmən adamlar çağırılır, tutulur. Bizim onlardan məlumatımız olan da olur, olmayan da olur və vurguladığınız kimi Muradpurun aclıq aksiyası və başqalarının orada belə deyim ki, məhkəmiyə çıxarılmaması, uzun müddətdir həbsdə qalması, uzqar şəhərlərdən tutulub Tehrana, evin zindanına göndərilməsi. Yəni, oradan 1000 kilometr arasında nə qədər şəhərlər var, Təbrizə var, Ərdəbili var, sən uzqar bir şəhərdən birini götürüb Tehranda aparıb evin zindanında, orada həbsxanada, özü də təcridxanada tək saxlaması sellularda və məhkəmiyə çıxarılmaması 3 ayda və başqalarını Meşkində, Təbrizdə tutulanları, yəni o tutqular heç səngiməyibdir. Heç, yəni orada bir dəyişiklik yoxdur. Və bu aclıq aksiyasına da, düzdür, Rəzəvi aclıq aksiyasını dayandırdı. Sonra dostlarımızın biri adı yadımdan çıxıb ki, bu adam aclıq aksiyası keçirdəndə bu adamı zorla xəstəxanada aclıq aksiyasını dayandırmışdılar. Ancaq Murtaza Muradpurun bu dəqiqə... Amma Rəsul bəy uzun müddət, 45 gündən artıq... 45 gün bəli, 45 gün qalıb. Aclıq aksiyası keçirdi. Bu da fiziki cəhətdən mümkün deyil. Onun mən hər zaman deyirəm, hətta dünən sırağa gündə bu fraksiyanın yaradılması ilə bağlı bəzi mübahisələr olanda, bizə onlar, güneydə yaşayan soydaşlarımız ki, əsasən milli fəaldırlar, bunu bir vətəndaş kimi deyirəm, soydaş kimi deyirəm, onların sağlamlığı çox önəmlidir. Çünki onlar cəmiyyətin düşünən hissəsidirlər, milli haqlarını düşünən hissəsidirlər ki, bu prosesin önünə keçiblər. Ona görə onların sağlamlığı hər şeyin fövqündədir təbii ki. Əlbəttə, milli fəallar Rəsul Rəzəviyə müraciət elədilər ki, aclıq aksiyasını dayandırsın. O dedi ki, mən öz haqlarıma çatmayacağım, aclıq aksiyasını dayandırmayacağım və Murtaza Muradpur da həmən sözlərdir və gözəl də bir dənə məktub yazıbdı həbsdən və bəzi detallar verib. İranda bu dəqiqə İranın öz məlumatına görə 80 min həbsdə olan adamlar vardı müxtəlif kişilərdən. Ancaq o yanlış məlumatdır. 250 minə qədər həbsdə olan adamlar var. Dünya standartlarına uyğun hər bir həbsxanada bir nəfərin geriyi 20-25 kvadrat metr olmalıdır. Ancaq bunların heç birisi orada 2 metrədən 9-a qədər onlara geri düşür. O təcridxana ki, sillul deyirlər orada. Kameralar. Bura, bəli, kameralar demək olar ki, 2-nin 3-ədir.
ondan büyük değiller. Yani insan orada ne inebilir? Bu yani istir milli faalların olsun, istir başka faalların, başka milletlerden olsun, bunlarda hiçbir fark koymurlar. Yani bu insan hakları defelerle beynəlxalq təşkilatlar məhkum edilir. İnsan haklarına önem vermirlər. Bəli, bizim de indi orada demək olar ki, içeride olan, həbsdə olanlarımız, milli faallarımız, bunlar milletimizin düşünen beyinleridir. Ve ben şahsen öz tarafından tövsiye ederdim ki, bunlar aclıq aksiyasını keçirmesinler. Çünkü o hakimiyet bunların aclıq aksiyasına önem vermir. Ondan qabaq Tahir idi, ölüm vəziyyətdə. Doğru. Başka bir təşkilatdan idi ki, nə vəziyyətdə xəstəxanada ölümdən qayıtdı. Yani yeni gamoçular da aksiya keçirdiler aşağı yukarı zamanında. Sonra götürdüler, təbid elədiler, sürgünə göndərdiler, hər əsini bir yere göndərdiler, hiç önem vermediler. Yani sen orada istiyorsan aclıq aksiyası keçir, istiyorsan neyini, o hakimiyyətin mahiyyəti bəllidir. Bunların hiçbirisine önem vermir. Ve bizim de bu milli faallarımız aclıq aksiyası keçimleriyle özlerine ziyan verməyi mən doğru saymıram. Düzdür, etirazları dünyaya çıxır, səsləri dünyaya çıxır. Ancaq yenə də o hakimiyyət üçün heç bir önəm daşımır. E belə soyqırımın qarşısında, e belə insan öldürmək, belə edamların qarşısında o aksiyaların o hakimiyyət üçün elə bir önəmi yoxdur. Təbii ki, azlıq aksiyası mübarizənin son mərhələsidir. Amma demokratik olmayan cəmiyyətlərdə, özəlliklə diktatura, totalitar, diktatur olan və totalitar rejimlərdə azlıq aksiyalarına elə bir önəm verməzlər, əhmiyyət verməzlər. Çünki insan faktoru önəmli deyil. Yəni, totalitar cəmiyyətlərdə insan faktoru önəmli olmadığı üçün bir insanın o səviyyədə ölümcül hala qədər nahaq yerə Anadolu'da ölüm orucu demirlər ona. O ölümcül hala qədər o azlıq aksiyasının keçirməsinə belə hər hansı bir diqqət yoxdur. Hər halda bizim bayaqlar siz bir rəqəmə işarə elədiniz, yəni rəsmi mənbələr 80 min, amma qeyri-rəsmi mənbələrə görə 250 min. Bunlar yalnız siyasi məhbuslara aiddir. Yox, siyasi məhbuslara yox. İndi burada bilirsiniz, siyasi məhbusları, bunlar da gətirirlər bu cinayətkarlarla, qaçaqçılarla, narkotik işi ilə məşğul olan. Bunlarla bir yerə salırlar çoxları. Biraz iradəsini sındırmaqla mütlu olan. Bəli, iradəsini sındırmaq üçün. Orada da ömürlük həbsdə olanlar var. Onlarla indi bir yerdə bir siyah, bunun düşüncəsi başqa, onun düşüncəsi doğru, başqa doğru. Bu demək olar ki, işkəncənin başqa bir formasıdır. Odur ki, o 250 min yox, bu müxtəlif kişilərdən, müxtəlif adamlardan, tutulanlardan ibarət ki, o qədər İranda həbs olunanlar vardı. Siyasi məhbuslar, demək olar ki, Azərbaycanda olanlar, Əhvaz kürtlərindən, ərəblərindən və kürtlərdən bir qismət. Bunlardan da siyasi məhbuslar. Onların da sayı heç vaxt bəlli olmur. Onlar ki, eşiqə ötürülür oradan adları, sayıları, bunlar bəlli olurlar. Yoxsa, məsələn, Abbas Lesanini yenə də tutmuşlar, bu yaxınlıqla bildiniz. Bəli, bəli. Hə, bunu, məsələn, bu adam nə eləmişdi? Gəlib toyda bir dənə çıxış eləyir, tuturlar, sallayır içəri. Yenə də o, indi siz dediyiniz kimi o fraksiya da gələcəyik. Ancaq bunların haqqın, hüququn qoruyan heç bir kimsə daxildə yoxdur. Elə mən neçə günlərdir sosial şəbəkələrdə də fraksiyayla bağlı fikirlərdə mənim mövqeyim bundan ibarət olub. Təbii ki, verilişimizin davamında buna işarə eləyəcəyik. Son günlərdə həbs olanlardan biri də Siyamək Mirzayı idi, səhv etmirəmsə və onun üçün çox ağır bir zaminlik tələb olunmuşdu. İndi Siyamək bəyin durumu nə yerdədir? Siyamək bəyin durumu demək olar ki, keçən ayın 12-sində atası ilə qardaşı Tehrana getmişdi, məhkəməsində iştirak eləmişdi. Siyamək Mirzayını parsavatdan tutublar, Tehranda evin zindanının 209-cu bəndində orada saxlayırdılar. Bu adama 1 milyard tümən İran pulu ilə haradasa 500 minə qədər eləyir, 500 min dollara qədər. Bundan sənəd istəyirlər ki, bu adamı azadlığa bıraxalar. Atası ona baxmayaraq bu 1 milyardlıq sənədi düzəldi, apardı Tehrana, yenə də buraxmadılar. Hı-hı. Qazi Rəcəbi baxırdı bu adama. Və onda orada bundan soruşurlar ki, siz İran əmniyyətinə qarşı, təhlükəsizliyə qarşı, təhlükəsizliyə qarşı bu adam da deyir, mən heç nə çıxmamışam, siz
Konstitusiyada 15-ci, 19-cu maddədən başqa mən sizdən heç nə istəməmişəm. Və bunu da 58-ci ildə, 1979-80-ci illərdə İnqilab yarananda bunları siz konstitusiyaya salmışsınız. Bundan artıq mən bir şey istəmirəm. Yenə də vəsiqələri qaytarıb veriblər atasına. Demək, bu yaxınlarda oradan da bilə bilər Gülüstan şəhəri var, orada mühakimə olunacaq. Yəni sonu nə olacaq? Allah bilir. Yəni çox maraqlıdır. Yəni Siyamək Mirzayinin Gülüstanla nə əlaqəsi ola bilər? Nə doğulduğu yerə uyğundur, nə yaşadığı yerə uyğundur, nə bilim həmin məntəqənin ikinci instansiya məhkəməsi oraydır. Gülüstan fərqli bir ostandır. Özü də ki ölkənin şimalında. Yəni niyə ora göndərirlər? Bu nə deməkdir? Mən əslində xatirimə 1946-cı ildə fədailərin Qumbədə Qavusa sürgün olunması düşür. Yəni sanki tarix təkrar olur. Yəni Qumbədə Qavusda mən getdim, gördüm. Xüsusi Azərbaycan türklərinin məhəlləsi var. Orada əksəriyyət türkmənlər idi. Və eyni zamanda oranın etnik tərkibin belə dəyişməkdən ötürü hətta zahidandan belə insanları, yəni köç etmişdilər orada. Bu zaman-zaman dövlətlərdə olar və əsasən də bu totalitar rejimlərdə olar, bir daha təkrar eləmək istəyirəm. Son dönəmdə həbs olanların sırasında Behnam Şeyxi də var idi, səhv etmirəmsə. Və yenidən Hüccətül İslam əzimini yenidən həbsə məhkum ediblər bu şey Marağadakı çıxışı ilə bağlı olaraq, yəni Ermənistan-İran münasibətlərinə təpkisinə doğru. Yəni Hacının mövqeyi göz qabağındadır. Hacı bir ruhani olaraq haqsızlık qarşısında susan dilsiz şeytandır deyən Həzrəti Məhəmməd yolunun gerçəkdən davamçısıdır. Yəni bu, hər bir din xadiminə örnək ola bilər. Bizim Quzey Azərbaycan olaraq istəyimiz budur ki, bu dostlarımızın, bu soydaşlarımızın haqlı istəkləri təmin olunsun. Çünki 2013-cü ildə prezident seçkiləri öncəsi, hazır ki, prezident Həsən Ruhani müəyyən vədlər vermişdi ki, yəni vətəndaş hüquqlarının təmin olunması, Urmu Gölünün qurudulması və nəhayət milli məktəblərin təsis olunması. Amma çox təəssüflər olsun ki, dərhal, yəni prezident seçkilərindən dərhal sonra bu verilən vədləri sanki önləmək üçün Seçcavad Təbətabayiləri və başqa belə deyək, sap özümüzdən olan baltaları bu prosesin önünə qoydular. Bu da kənardan baxanda görünən bir tablo idi və bizlər buna etiraz edəndə də üstümüzə gəldilər. Amma bugün yeni bir etapa, yeni bir mərhələyə daxil olub bu proses. Bir neçə gün bundan qabaq Nadir Qazipurun müsahibəsi bir mənalı qarşılanmadı. Biz Türk fraksiyası yaradıldı, yəni Türk neşin deyirlər onlar, Türklərin yaşadığı ölkələrin, ostanların, bölgələrin millətvəkilləri, hər halda Türk fraksiyası deyir buna. Onların təmsilçiləri 100-ə yaxın millətvəkili deputatdır. Bunlar niyə yaradılıb? Bizim yanaşmamız bu oldu ki, biz bilirik ki, orada təmsil olunan deputatların mahiyyətini də bilirik. Amma bəlkə irəliyə doğru bir addım onlardan tələb edir. Çünki prosesi yuxarılar istəmir, amma aşağıların baskıları nəticəsində nəyəsə nail olmaq olar. İndi hal-hazırda həm toplumun, həm Güney Azərbaycan toplumunun, həm kənarda yaşayan Güney Azərbaycan diasporasının və milli fəalların Türk fraksiyasının yaradılmasına münasibətləri haçalanır. Sizin buna mövqeyinizi bildirmək maraqlı olar. Mövqeyimi bildirməmək qabaq bir söz deyim sizə. Bu Cavad Təbətabayiyə işarə elədiniz. Yaxşı, bu fraksiyon yaranıbdır. İndi Cavad Təbətabayi haradadır? Dünənləri bütün millətə etiraz eləyən adam indi fraksiyaya etiraz eləmir. Bu bəllidir ki, bunlar kimlərdilər. Ancaq bu Türk fraksiyasının yaranması 100 nəfərdən ibarət. Bu demək olar ki, Azərbaycan türkünün haqlı tələblərinin nəticəsidir. Rejimin bir addım geri oturmasıdır. Ancaq bizim bu xaricdə yaşayan, daxildə yaşayan təşkilatlarımız, qurumlarımız mən belə deyərdim ki, tələsməsinlər bu haqda fikirlərin söyləməyə. Məhkəmə yürütməyə tələsməsinlər. Yəni, baxdıq bu qədər sevinənlər, bu qədər neynər, dünənlər Qazipurun çıxıb o müsahibəsi ki, Ağay Xaməninin göstərişi ilə bu verilibdir. Bilirsiniz ki, indi şərqdə, Suriyədə, Yəməndə, İraqda parçalanma gedir. Yəni, istər-istəməz o ölkələr parçalanacaq. Kürtlər, dəmin, türkmənlərə yer hələ vermirlər, kürtlər, ərəblər, bunlar parçalanacaq. İran hakimiyyəti türk millətinin ayağa qalxmasını gördü. Urmiya hadisəsində, Tarakan hadisəsində,
fitilə hadisəsində, başqa hadisələrdə bunları görəndə gətirdi bu fraksiyonu yaradıbdı. Bir, mən belə düşünürəm ki, seçkilərə yaxındır xalqı sandıqların ayağına gətirmək. Oradan kuruş məsələsini qaldırır və gətirirlər oradakı vəzifəli şəxslər deyirlər ki, hə, kuruş belə olub, adil olub, neyib bu qədər cəmaat ora çəkirlər. Bir tərəf kuruşçu, bir tərəf millətçi tüklər. Səhərəli Kürdün də fraksiyasını yaradacaq, Ərəbinkini də yaradacaq, obirsini də yaradacaq. Yəni, otağı fərmandan bunların hamısı çıxır gələ. Və orada da iştirak eləyən adamlar bəllidir. Görək bu adamların hansı birisi gəlibdir, Urmiya məsələsində səsin qaldıran olub, yox. Tarakan məsələsində həmən o 100 nəfərdən biri səsin qaldırıb, yox, olmayıbdır. Ya fitilə məsələsində, ya bu qədər həbslərlə bağlı hansı bir addımı atıbdılar bunlar neçə illərdə ki, indi gəlib Türk fraksiyası yaradır, xalqı öz dalı. Bunun birincisi, bəli, Qazi Puş gəldi axırda, yəni özək sözü dedi. Dedi ki, bunu rəhbəriyyət yaratdı ki, Azərbaycanı təcziyə olmasın, onların qarşısını almaq. Bunları gətirib bizim milli faalları, bunların arxasında sürülmək. Burada bir məqam var, onu mən istəyirəm, hələ burada sizdən soruşam. Nadir Qazipur mənim üçün siyasətçi deyil. Nadir Qazipurun da səviyyəsini də bilirik. Amma biraz cəsarətli çıxışlarının hər zaman publikaya, yəni insanların haqqının müdafiəsinə yönəlik cəsarətli çıxışlar olur və bunu təqdir edirik. Amma bəlkə Nadir bəy bunu ya sadəliyindən deyib və başqa bir səbəbdə, bəlkə də məsləhəti deyib. Heç də sadəliyindən demir o adam. Bəlkə məsləhəti deyib. Orada İran parlamentində ora seçilən adamların heç birisi öz başına heç nə deyə bilməz. Yəni, oradan göstəriş verilməsə, Nadir Qazipur o çıxışının qarşısında cinayət daşıyır. Ya Pezeşkiyan, Milli Məclisdə, Pezeşkiyan, Məsud Pezeşkiyan gəlib orada məclisdə danışmağa ki, 15-ci maddə icra olunmalıdır, 19-cu maddə icra olunmalıdır, bizim ana dilimiz var, biz Türk dilində danışmalıyıq. Yaxşı, bizim bu həbsdə olanlar nə deyir? Aya, bundan artıq bir söz deyirlər, onun danışdığı məclisdə onlardan çox gəliz, çox rəngli idi. Doğru. Ancaq bu adama heç nə deyirlər. Yəni, biz vaxtilə məclisdə Əkbər Ələminin o dalovlu çıxışlarının da şahidi olmuşuq. Bəli, bəli. Amma onun, bəlkə deyək, siz demişkən, milli fəallar o qədər də radikal çıxış etmədikləri sürəcə, yalnız və yalnız yeni yamaqçılar, Lətif bəy, Mahmud bəy, Yürüş bəy, Savalan bəy, Behbud bəy, bunlar birləşib bir siyasi təşkilat yaradıb, öz haqlarını müdafiə etmək üçün bir araya gəlməkləri ilə bağlı ən ağır 9 illik həbs cəzasına hər biri... Bunu da qanunu yaratmışdılar, gizlidə də. Yəni, bunun müqabilində bu ögəy münasibət midir, ya qərəzli münasibət midir? Yəni, bu, təbii ki, bizim də bu Türk fraksiyasının yaradılması ilə bağlı mahiyyəti bilirik, görürük. Və istəyərdim ki, sizdən bu aqda soruşam ki, İndi buna ya onu baykot eləmək olar, yəni milli fəallar tərəfində, ya da onun qarşısında müəyyən şərtlər qoymaq olar. Yox, o şərtləri geri şeydən yerinə yetirə biləcəksə, cəmiyyət tərəfindən, toplum tərəfindən onlar qəbul oluna bilər. Yəqin ki, siz də bu cür düşünürsünüz. Deyim ki, Rifət bəy, haradasa 3 dənə bizim tədbirimizdə, mən orada çıxışlarım da qalır, orada dedim ki, o taylı, bu taylı millətimiz ayaq olmalıdır ki, İran hakimiyyəti Cənubi Azərbaycan üçün lider hazırlayır. Və hazırladı da verdi də. 100 nəfərdən ibarət. 100 nəfər, onlar deyə bilirəm ki, onun bir 20-30 nəfəri heç Azərbaycan dilini bilmir. O sayı artırmaq üçündür ki, 100 nəfərdən ibarətdir. Bəli, 100 nəfər olanda gələcəkdə, əgər bunlar düz deyirlərsə, bir nəfər istəyir orada o məsul şəxslərdən, o fraksiyondan bir nəfər çıxsın, desin ki, qardaş, bu adamlar ki, bu milli faallar ki, həbsdədir, bunlar biz dediklərimiz istəyirlər, bunları həbsdən bıraxın, çıxsın, geçsin. Ancaq mən bir söz deyirəm, həbsdən onları da bıraxacaqlar. Bunlar istəyirlər, Güney Hərəkatının, rəhbəriyyətin öz əllərini alalar. Yəni, duruma nəzarəti öz əllərini alalar. Normal nəzarətləri öz əllərini alalar. Çünki baxıb gördülər ki, Güney Azərbaycan hərəkatı tamam nəzarətdən çıxır. Bunların əlindən çıxır. Və demək olar ki, onun qarşısını almaq üçün gətdilər, bu fraksiyonu yaratdılar. O fraksiyon da heç nə, o Fərhəngistan yaratdılar, Fərhəngistanda gətirdilər, nə bilim, məktəb açacaq, dil qurumu, o da ləğb oldu, kişi gecəsində çevirildi. Sonuc olaraq bu bir görüntü xarakteri daşıyır. Bir görüntü, ondan başqa heç nə bir xarakter daşımırım. Verilişimizin sonuna gəlib çatdıq, Babək bəy. Yaxın perspektivdə Güneydə nə gözlənilir və prosesi necə dəyərləndirirsiniz? Yaxın günlərdə demək olar ki, bizim orada milli faallarımız olar ki, düşüncə sahibidirlər.
Onlar bu fraksiyona inanmırlar və inanmayacaklar da, orada da hərəkat devam edir, təşkilatlanma devam edir və inşallah da devam edəcək. Və bu fraksiyonlardan da hələ biz çox görəcəyik. Aydındır. Təşəkkür edirik sizə və əziz izləyicilərimiz. Yəqin ki, bizim proqramı Güney Azərbaycanda izləyənlər var. Bugün Güney Azərbaycanın çox dəyərli övladları, yəni milli fəallar ki, öz haqqı, öz milli varlığı uğrunda mübarizə aparırlar. Dili, milli kimliyi uğrunda savaşdan bir an belə çəkilmirlər. Bugün İran İslam Respublikası rejiminin zindanlarındadır. Özəlliklə bugün azlıq aksiyası keçirən Mürtəza Muradpurun durumu bizi daha çox narahat edir və təbii ki, bizim verilişimizin yaratdığı imkandan da istifadə edib Mürtəza bəyə o açlıq aksiyasının dayandırılmasına bağlı bir müraciət edir. Artıq bir ayı keçib onun açlıq aksiyası. Keçən ayın 25-də başlamışdı, səhv etmirəmsə. Mürtəza bəy bizə gənclərimizdəndir, dəyərli gənclərimizdəndir və onu biz Güney Azərbaycanın gələcəyi üçün sağlam görmək istəyirik, necə ki, o biri dostlarımızla birlikdə. İnşallah növbət görüşlərimizə bir daha biz Güney Azərbaycandakı durum haqqında, siyasi məhbuslarımızın durumu haqqında danışacaq. Babək bəy, sizə təşəkkür edir verilişimizə gəldiyinizə görə. Və əziz izləyicilərimiz, Soydaş proqramının növbət buraxılışı burada sona çatır. Sağ olun, sağlıqla qalın.